Sürətli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mövzu metallardır. Metallar mövzusu üzerine nəzərdən keçirmeli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk önce gəlin metallar ve qeyri-metallar hakkında ümumi məlumat verək ve metalları qeyri-metallardan fərqləndirməyə çalışaq. Metallar gündəlik hayatta karşılaştığımız bize heç də yad olmayan materiallardır. Gördüyünüz kimi burada metallara xarakterik bəzi xüsusiyyətlər göstərilmişdir. Əvvəla qeyd edək ki, bütün metalların kristal qəfəslərində nisbi sərbəst elektronlar yerləşir və metalın əksər xüsusiyyətləri məhz bu nisbi sərbəst elektronların varlığı ilə izah olunur. Məsələn, metallar elektrik cərəyanını, istiliyi yaxşı keçirirlər. Metallar plastikdirlər, yəni zərbənin təsirindən parçalanmırlar, sadəcə öz formalarını dəyişirlər. Burada söhbət mexaniki parçalanmadan gedir yeri gəlmişkən. Qeyri-metallardan fərqli olaraq metallar dediyimiz kimi asanlıqla onlara verilən formanı ala bilirlər, döyülüb yaslana bilirlər, folqa şəklində yayıla bilirlər vs. Həmçinin qeyri-metallardan fərqli olaraq metallar parlaqdırlar. Parlaqlıq xüsusiyyətinə sahib bəzi qeyri-metallarımız var, lakin bu qeyri-metallara yox, məhz metallara xarakterik olan bir xüsusiyyətdir. İndi isə gəlin metallar və qeyri-metalları müqayisəli şəkildə nəzərdən keçirək. Burada metallara xarakterik xüsusiyyətlər göstərilib. Metallar parlaqdırlar. Yüksək keçiricilikləri var. Həm istiliyi, həm elektriki yüksək səviyyədə keçirirlər. Ərimə temperaturları adətən yüksək olur. Yəni ümumiyyətlə metallar və qeyri-metalları qarşılaşdırdığınız zaman metalların ərimə temperaturları yüksəkdir. Və sıxlıqları yüksək olur metalların. Metallar yumuşaq olurlar, plastikdirlər və işığı keçirmirlər. Yəni siz metalı nazik bir təbəqə halına gətirsəz belə həmin metal təbəqəsindən işıq keçmir. Qeyri-metallarda isə tam tərsi var. Baxın, qeyri-metallar tutqundurlar. Yəni parlaqlıq onlarda yoxdur. Onlar üzərindən düşən işığı udurlar, belə deyək. Az öncə də qeyd etdiyimiz kimi bəzi metallarda bəzi qeyri-metallarda metal parıltısı müşahidə edirik, lakin bu istisna qaydanı təbii ki pozmur. Burada pis keçiriciliyi xarakterikdir qeyri-metallar üçün. Qeyri-metallar kövrəkdirlər. Müxtəlif aqregat hallarında ola bilirlər. Qaz halında olan qeyri-metallarımız var, maya halda, bərk halda. Metallarda isə qaz halında olan nümayəndəyə rast gəlinmir. Bunu qeyd edək. Nazik təbəqə halında işığı keçirirlər. Bəli, qeyri-metallar hətta bəziləri nazik təbəqə halında olmasalar belə işığı keçirirlər. Məsələn, almaz modifikasiyasında karbon keçirir ya da silisium, kristalik silisium keçirir. Bir çox qeyri-metallarda bu xarakterik xüsusiyyətdir, amma metallarda bu yoxdur. İndi isə gəlin davam edək. Dövri sistem cədvəlində metalların mövqeyi ilə tanış olaq. Bu gördüyünüz dövri sistem cədvəlində 3 rəngdən istifadə olunub. Mavi rəngdə göstərilən hissələr tamamilə metallardan ibarətdir. Sarı rəngdə göstərilən hissələr tamamilə qeyri-metallardan ibarətdir. Digər rəng isə aralıq, yəni metallarla qeyri-metalların arasında yerləşən, xassəcə özündə həm metallıq, həm də qeyri-metallıq xüsusiyyəti göstərən elementləri təmsil edir. İlk öncə aydınlaşdıraq ki, metallar hardadır. Qeyd edək ki, 110 kimyəvi element əgər varsa, ki sayıları bundan daha artıqdır, özünüz bilirsiniz, bunların 80-ə yaxını metaldır. Yəni cədvəlin əksər hissəsi metallardan təşkil olunur. Sadəlik üçün belə qeyd edək. Birinci, ikinci qrupun əsas yarım qrup elementləri, fikir verin, hamısı metallardan ibarətdir. D elementlərimiz, yəni mavi xanalar, dövri sistemdəki mavi xanalar tamamilə metallardan ibarətdir. A xanalar, yəni F elementlər yenə də metallardan ibarətdir. P elementlər içərisində də, yəni sarı xanalar içərisində də yenə metallar var. Baxın, fikir verin, burada alüminium, qalium, indium, qalay, qurğuşun, bismut, polonium və stibiumu da bəzi ədəbiyyat metal kimi götürə bilir. Burada qeyd eləmək lazımdır ki, bax, bu ara hissə ki var, metallarla qeyri-metalları ayıran bu hissə. Burada bəzi ədəbiyyatlarda bu elementlərə metal kimi, bəzi ədəbiyyatlarda qeyri-metal kimi rast gələ bilirik. Məsələn, stibium Azərbaycan ədəbiyyatlarında mən ona metal kimi rast gəlirəm. Lakin ona qeyri-metal kimi rast gəlinən yerlər də var. Ona görə də bu aradakı elementlərin xassələrində amfoterlik müşahidə olunur. Bunu mütləq qeyd eləmək lazımdır. Yəni onlar özlərində həm metal, həm də qeyri-metal xüsusiyyətlərini etiva edirlər. Bir də qeyd eləmək lazımdır ki, bu metallar yeri gələndə S elementi, yeri gələndə P elementi, D elementi və F elementi ola bilirlər. Yəni bütün belə deyək, qruplaşmaların içərisində biz metallara rast gələ bilirik. Qeyri metallar isə biz onun haqqında danışmışdıq. Dedik ki, bu hissədə, yəni bor fluorostat üç bucağının içərisində və nəcib qazların olduğu hissədə yerləşmişdilər. İndi isə gəlin filizlərdən danışaq. Filizlər ümumiyyətlə nədir?
Biz deyirik ki, sənayedə metalları almaq üçün yararlı olan təbii birləşmələrə filiz deyilir. Filizlərin digər birləşmələrdən fərqi oldu ki, onun tərkibində metal elə formadadır ki, biz onu rahatlıqla oradan ayırıb çıxara bilirik. Yəni, tərkibində metal saxlayan istənilən birləşməyə filiz demirik. Əgər o, sənaye üçün, metallurgiya üçün yararlıdırsa, bu zaman biz onu filiz adlandıra bilirik. Bir çox filizlər var. Oksidlər, sulfidlər, bu arada aşağıda bir səhv gedib, bu sulfud deyil, sulfiddir. Sulfidlər, karbonatlar, xloridlər və sulfatlar şəklində metallara rast gəlinir, həmçinin sərbəst halda da metallar mövcuddur. Burada yuxarıda sulfidlər və oksidlər adlanan qrupları göstərmişik biz. Ən çox demək olar ki, metallurgiya bu birləşmələri tətbiq edir. Baxın, burada cürbəcür birləşmələr var, müxtəlif metalların oksidləri və sulfidləri verilib burada, özləri və formulları, həmçinin şəkilləri də var adları ilə birlikdə bunları nəzərdən keçirə bilərsiniz. İndi isə gəlin metallurgiya ilə tanış olaq. Metallurgiya ümumiyyətlə nədir? Sənayedə metalları alan sahəni biz ümumiyyətlə metallurgiya adlandırırıq. Yəni, metallurgiyanın işi odur ki, metalları birləşmələrindən ayırıb sərbəst hala keçirsin və buna nail olmaq üçün metallurgiya bir neçə metodlardan istifadə edir. Ona görə də metallurgiyanın sahələri mövcuddur. Baxın, ilk öncə metallurgiya bölünür pirometallurgiya, hidrometallurgiya və elektrometallurgiyaya. Bunların fərqi nədir? Gəlin, əvvəlcə pirometallurgiyadan danışaq. Pirometallurgiya adından da göründüyü kimi piro var burada. Deməli, proses yüksək temperaturda aparılacaq. Pirometallurgiya zamanı metallar oksidlərindən və digər birləşmələrindən yüksək temperaturun iştirakında reduksiya olunur. Və burada fərqli reduksiya edicilər istifadə olunduğu üçün proses özü yenə də şaxələnir. Fikir verin, hidrogenotermiya, yəni reduksiya edici kimi hidrogen istifadə olunursa prosesin adı olur hidrogenotermiya və metal istifadə olunursa bu zaman prosesə deyirlər metalotermiya. Metalotermiya özü də istifadə olunan metalın tipinə görə dəyişir. Məsələn, xromotermiya var, alüminotermiya var. Bunları reaksiya halında belə göstərmək olar. Baxın, fikir verin, burada bu tipik pirometallurgiya üsuludur. Reduksiya edici kimi karbon götürülüb. Burada başqa bir reaksiya görürük. Bu hidrometallurgiya üsulu, hidrogenotermiya üzr istəyirəm. Hidrogenotermiya üsuludur. Niyə? Çünki burada metal oksidindən hidrogen reduksiya edir. Burada isə biz xromun oksidinə alüminiumla reduksiya olunmasını görə bilirik. Burada da bu üsul nədir? Alüminotermiyadır. İndi isə gəlin hidrometallurgiyadan danışaq. Hidrometallurgiya adından da göründüyü kimi proses su iştirakında gedir. Hidrometallurgiya prosesi aparmaq üçün əvvəlcə metal suda həll olan formaya, məsələn, duzlarına keçirilir. Fikir verin, mis oksid sulfat turşuları reaksiyaya girir və mis sulfat əmələ gətirir. Ondan sonra həmin duzundan metalı daha aktiv metaldan sıxışdırıb çıxarırlar və bu üsulda olur hidrometallurgiya. Gördüyünüz kimi. İndi isə gəlin elektrometallurgiyadan danışaq. Fikir verin, işin içində elektrik cərəyanı var. Ona görə də elektrometallurgiyadır. Elektrometallurgiya zamanı isə metal onun ərintisindən elektroliz prosesi vasitəsilə ayrılır. Burada görürsünüz tənlikləri. Natrium xloridin ərintisinin elektrolizi və alüminium oksidin ərintisinin elektrolizi göstərilmişdir. İndi isə gəlin metalların ümumi fiziki xassələri haqqında məlumat verməklə başlayaq. Metallar əvvəla qeyd olunmalıdır ki, hamısı metal parıltısına sahibdir. Metallarda həmişə bu metal parıltısı olur, bunu qeyd eləyək. İstilik və elektrik keçiricilikləri yüksəkdir, metallar plastikdirlər. Burada gördüyünüz sıra metalların istilik və elektrik keçiriciliyinin artma sırasıdır. Yəni, civədən gümüşə doğru getdikcə metalların İstilik və elektrik keçiriciliyi mütəmadi olaraq artır. Burada bir məqamı qeyd eləmək vacibdir ki, metalın yaxşı istilik və elektrik keçiricisi olması üçün metalın elektronları nisbətən çox olmalıdır və həmin elektronlar nüvədən uzaqda yerləşməlidirlər. Və əgər bu iki tələb ödənilirsə, metal çox yaxşı istilik və elektrik keçiricisi ola bilir. Burada bəzi metalların nümunələri göstərilmişdir, fikir verirsinizsə. Hamısı əksəriyyəti demək olar ki, gümüşü rəngdədir, lakin qızılla mis, fikir verirsinizsə, gümüşü rəngdə deyil. Onlar bir qədər qızılı xatırladırlar. Elə bu səbəbdəndir ki, qızıla qatqı kimi adətən mis qatılır. Burada isə biz bu metallarda olan elektron buludu, yəni elektron buludu deməyə, elektron qazı deyək, o nisbi sərbəst elektronlar, onların rolunu izah eləməyə çalışırıq. Bu nisbi sərbəst elektronlar metalın dedik ki, bütün xüsusiyyətlərinə nəzarət edir. Yəni, metal elektrik cərəyanını keçirir, bunların sayəsindədir. Metal plastikdir, bunların sayəsindədir və s. Yaxşı, bəs bu necə təmin olunur?
Ümumiyyətlə, metal kristal qəfəsində olan metal atomları elektronlarını asanlıqla verməyə meyillidirlər və onlar elektronları verdiyi zaman özəli müsbət yüklü ionlara keçirlər, çevrilirlər daha doğrusu. Müsbət yüklü ionlar həmin elektronlardan tamamilə qopmurlar. Yəni onlar arasında müəyyən bir əlaqə qalır və bir növ həmin o mənfi yüklü elektronlar bu müsbət yüklü ionları bir-birinə əlaqələndirirlər və bağlayırlar, bir-birinin yanında saxlayırlar. Sadəcə qeyri-metallardakı rabitədən fərqli olaraq burada rabitələrdə müəyyən qədər flexibility, yəni necə deyək, müəyyən qədər rahatlıq, necə deyirlər, biraz o qədər də möhkəm olmama xarakteri. İndi mən flexibility sözünü Azərbaycan dilinə düzgün çevirə bilmədim. Yəqin ki, fikrimi çatdırdım. Yəni bu elektronlar konkret olaraq hansısa bir rabitəyə aid deyillər. Onlar ümumiyyətlə şəbəkəyə aiddirlər və onlar şəbəkəni tərk edə bilmirlər, çünki sərbəst deyillər, nisbi sərbəstdirlər. Və bunun nəticəsi olaraq nə baş verir? Məsələn, siz birinci gəlin metal parıltısından başlayaq. Metalın üzərinə işıq şüası düşdüyü zaman bu nisbi sərbəst elektronlar metalda həmin o parlaqlığı yaradır. Yəni elektronların varlığı metal parıltısının əsas səbəbidir. Və burada qeyd edək ki, bəzi qeyri-metallarda da həmin o metal parıltısına rast gəlirik. Məsələn, silisiumda var idi bu, həmçinin yodda var idi, kristalik yod parıldayırdı. Və bu da deməkdir ki, qeyri-metallarda da elektronlar sərbəstləşə bilirlərsə, qismən metal parıltısı müşahidə oluna bilir. İndi isə gəlin istilik və elektrik keçiriciliyini izah edək. Baxın, bu elektrik cərəyanı, xarici cərəyan şəbəkəyə daxil olduğu zaman, yəni kristal şəbəkəyə daxil olduğu zaman elektronlar vasitəsilə həmin cərəyan daşınır. Eyni şəkildə də istilik enerjisi də həmin elektronlar sayəsində daşına bilir. Yəni bu da onların istilik və elektrik keçiriciliyinin yaranmasına səbəb olur. İndi isə plastikliyi izah edək. Baxın, təsəvvür edin ki, bu üstdəki lay 4 dənə nüvədən ibarət lay aşağıdakı lay üzərində hərəkət eləmək istəyir. Əgər bu qəfəs qeyri-metal qəfəsi olsaydı, bu hərəkət qəfəsin dağılması ilə nəticələnərdi. Çünki rabitələr bir dəfə qırıldı mı, vəssalam, yəni həmin o qəfəs artıq dağılmış hesab olunur. Lakin metal qəfəsində belə deyil. Təsəvvür edin ki, bu ion yerini buradan, özür istəyirəm, bu ion yerini buradan, bura doğru dəyişdiyi zaman o rabitəsini burada qırıb, burada təzdən yarada bilir. Fikir verirsinizmi? Yəni elektronlar ümumidir, rabitə də demək olar ki, bütün metal üçün ümumidir. Yəni bütün şəbəkənin içərisində ümumi bir böyük metal rabitəsi var. Bax, bunu belə başa düşmək lazım. Yəni ionun qəfəs içində harada olması onun rabitə yaratması baxımından bir fərqə səbəb olmur. Və buna görə də laylar, təbəqələr bir-birinin üzərində çox rahat şəkildə hərəkət edə bilirlər və bu da metalların plastik olmasına gətirib çıxarır. Qeyd eləyək ki, plastiklik də metalın dövrü sistemindəki mövqeyinə görə dəyişir. Və burada məsələn alüminium kimi metalları biz döydüyümüz zaman, yasladığımız zaman onlar çox rahat forma alırlar. Məsələn, qızıl deyək, dəfələrlə forma vermək olur onlara. Lakin bəzi metalları isə siz zərbənin təsirinə məruz qoyduğunuz zaman metalda çatlamalar yarana bilir. Bu da yenə də metal rabitəsinin xüsusiyyətləri ilə bağlıdır. Yəni biz plastiklik deyirik, lakin bu o demək deyil ki, bütün metallar eyni qədər plastikliyə sahibdirlər. Bunu qeyd edək. İndi isə metalların ənlərindən danışmaq lazımdır. Baxın, bu ən sevimli mövzudur şagirdlər üçün. Biz də bunu izah edək. Fikir verin, birinci bunu qeyd edək ki, civə və fransium otaq temperaturunda maya halda olan metallarımızdır. Ərimə temperaturu metal üçün 1000 dərəcədən yüksək olursa, həmin metala çətnəliyən metal deyirik. Sıxlığı 5 qram kub santimetrdən yüksək olanda bu metallar olur ağır metallar. Keçid metallarının ərimə və qaynama temperaturları daha yüksək olur. Bunu da yadda saxlamaq lazımdır. Digər metallara nisbətən keçid metallarının ərimə qaynama temperaturları daha yüksəkdir. Burada biz civəni görürük metal nümunəsi kimi. Burada gördüyünüz kimi wolfram var. Burada isə osmium var. Burada 4 dənə metal yerləşdirmişik. Bunları bura niyə yerləşdirmişik? Civə ən aşağı temperaturda əriyən metaldır. Bunu qeyd edək. Wolfram ən yüksək temperaturda əriyən metaldır. Lityum ən yüngül metaldır. Osmium ən ağır metaldır. Və həmçinin xrom qeyd eləmək lazımdır. Bir çox ədəbiyyatlarda xrom ən möhkəm metal olaraq göstərilir. Yəni onunla şüşə belə kəsmək mümkün imiş. İndi metalların ümumi kimyəvi xassələrinə baxacaq. Lakin öncə aşağıdakı dibnotumuzu qeyd edək. Metallar bir-biri ilə də reaksiyaya girə bilirlər və bu zaman intermetallik birləşmələr adlanan xüsusi növ bir birləşmələr əmələ gəlir.
İntermetalik birleşme nedir? Eğer metallar arasında elektromenfli fərqi varsa, aynı mesela ki onlar bir-biriyle rabitə yarattığı zaman bir metal diğer metalın elektronunu özden tərəf çeke bilməlidir. Burada istisna bir mesele yoxdur. Ona göre de burada da rabitəyə benzer bir quruluş yaranır. Lakin normal rabitədən fərqli olarak bu rabitələr valent doymuşluğuna malik olmurlar. Yani onlara valentlik qaydalarını tətbiq edib onlar için formül çıxartmak istəsəniz, yanılacaqsınız. Niyə? Çünki onlar valentlik qaydalarına tabi deyirlər, tərkibin sabitlik qanununa uymurlar. Bunu qeyd edək. Və başlayaq. Metallar oksigenlə reaksiyaya daxil olurlar. Gördüyünüz kimi birinci qrupda litium oksid əmələ gətirir. Natrium peroksid, kalium, libidium, sezium, fransium elementləri isə superoksidlər əmələ gətirirlər. Alüminium da oksigenlə reaksiyaya girdi. Natrium oksigenlə dedik peroksid əmələ gətirir. Halogenlərlə metallar reaksiyaya girirlər. Gördüyünüz kimi valentliklərinə uyğun olaraq müxtəlif birləşmələr əmələ gətirirlər. Kükürlə reaksiyaya girirlər və hidrogen sulfidin duzlarını əmələ gətirirlər. Bu reaksiyanı qeyd eləməliyik. Litium azotlu otaq temperaturunda reaksiyaya girir. Digər bütün metallar azotla reaksiyaya qızdırıldıqda daxil olurlar. Kalsium azotla reaksiyaya girir. Gördüyünüz kimi qızdırıldıqda natrium da azotla reaksiyaya girir yenə. Hidrogenlə reaksiyaya girir və hidrid əmələ gətirir. Qeyd eləyək ki, bircə berilyum hidrogenlə reaksiyaya girmir. Yəni adi şəraitdə belə deyək də birbaşa qarşılıqlı təsirdə olmur. Bunu qeyd eləyək. Kalsium hidrogenlə reaksiyaya girdi, gördüyünüz kimi. Metallar su ilə reaksiyaya girir. Bunun haqqında bir məqamı qeyd eləyim. Aktiv metallar su ilə adi şəraitdə reaksiyaya girir və hidroksidlər əmələ gətirir. Orta aktiv metallar bu reaksiyalara qızdırıldıqda girir və oksid əmələ gətirir. Pasiv metallar isə su ilə ümumiyyətlə reaksiyaya daxil olmurlar. Turşularla reaksiyada isə aktiv metallar və orta aktiv metallar turşulardan hidrogeni sıxışdırıb çıxara bilir. Pasiv metallar isə sıxışdırıb çıxara bilmir. Qeyd elədik bunu da. Və metallar bir-birini sıxışdırıb çıxarır dozlarının məhlullarından. Bu zaman aktiv metal, yəni Beketov sırasında öndə duran metal özündən sonra yerləşən metalları sıxışdırıb çıxarır. Burada sıranın önündə duran ən aktiv metallar istisnadır. Çünki onlar o qədər aktiv idilər ki, baxın biz burada da bunu göstərdik. Onlar duzla reaksiyaya girməmiş, birbaşa su ilə reaksiyaya girirlər və hidroksid əmələ gətirirlər. Ona görə də biz onlardan həmin xassəni görə bilmirik. Və qeyd elədiyi orta aktiv metallar su ilə reaksiyaya girdiyi zaman oksid əmələ gətirirlər. Metallar turşularla reaksiyaya girir. Baxın, sink necə metaldır? Biz amfoter metal olduğunu qeyd eləməliyik sinkin. Bu zaman magnezyumun da dəmir sulfatla reaksiyasını görürsünüz. Yenə dəmiri sıxışdırıb çıxarır. Berilyum xlorid turşuyla reaksiyaya girir. Berilyum da yenə amfoter xassəli bir elementdir. Ona görə berilyumun qələbə ilə də reaksiyasını görə bilirsiniz. Amfoter xassəli elementlər bilirsiniz ki, həm turşularla, həm də qələbələrlə reaksiyaya daxil olurlar. Bu da haqqında bayaq danışdığımız Beketov sırasıdır. Bu sırada metallar aktiv metallar, orta aktiv metallar və pasiv metallar olaraq 3 qrupa bölünürlər. Bunu biz keçmişdik, yəqin ki yadınızdadır. Yadınızdan çıxıbsa qayıdıb həmin mövzunu izləyə bilərsiniz. Hansı mövzudur? Biz bunun haqqında danışdıq. Deməli, sizinlə sulfat turşusu bəhsində də danışdıq. Bu sırada nitrat turşusunda da danışdıq. Həmçinin elektrolizdə də bu sıranı biz danışdıq. İndi də korroziyada da yenə danışacaq. Burada da danışırıq. Ona görə Beketov sırası yetərincə vacibdir orta məktəb kimya kursu üçün. Və bununla da mənim video dərsim burada başa çatdı. Quiz-i unutmayın. Nəticənin 80%-dən aşağıdırsa videonu bir də izləyin. Və diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.